Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Avqust ayının 16-sından etibarən sosial xidmətlərdən COVID-19 pasportu olmayanlar istifadə edə bilməyəcəklər. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi əhaliyə müraciət edərək vətəndaşları peyvənd olmağa dəvət edib. Əks təqdirdə avqust ayının 16-sından etibarən Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin və onun qurumlarının qəbul mərkəzlərində, habelə dost mərkəzlərində vətəndaşların qəbulu və müraciətlərinə COVID-19 pasportu və yaxud immunitet sertifikatı olmayanların müraciətinə baxılmayacaq. Eyni zamanda vətəndaşların Nazirliyin elektron xidmətlərinə etdikləri müraciətlərə baxılması da COVID-19 pasportuna malik olmaları barədə məlumat daxil edildiyi halda həyata keçiriləcək. Nəhayət ki, uzun sürən məhkəmə prosesi yekunlaşdı. Dövlət Təhlükəsizliyi Xidməti tərəfindən keçirilən əməliyyat nəticəsində həbs olunan Ağsafarayon İcra Hakimiyyətinin sabiq başçısı və onun müavininə məhkəmə hökm oxudu. Gəncə Ağır Cinayətlər Məhkəməsində keçirilən məhkəmə prosesində Ağsafarayon İcra Hakimiyyətinin sabiq başçısı Nizaməddin Quliyev və hakim 9 il, onun müavini Ramiz Tatarova isə 8 il 6 ay müddətinə azadlıqdan məhrum etmə cəzası verdi. Məhkəmə eyni zamanda cinayət yolu ilə əldə edilmiş vəsaitlərə görə istintaqla üzərinə həbs qoyulmuş əmlakların dövlətin xeyrinə xüsusi müsaidərə olunması barədə qərar qəbul etdi. Prezident İlham Əliyev Azərbaycanın İran İslam Respublikasında fövqəladə və səlahiyyətli səfiri, eyni zamanda Azərbaycanın İqtisadi Əməkdaşlıq Təşkilatı yanında daimi nümayəndəsi olan Bünyad Səmədoğlu Hüseynovun geri çağırılması barəsində sərəncam imzalayıb. Prezidentin bir digər sərəncamı ilə Əli Fikrətoğlu Əlizadə Azərbaycanın İran İslam Respublikasında fövqəladə və səlahiyyətli səfiri, eyni zamanda Azərbaycanın İqtisadi Əməkdaşlıq Təşkilatı yanında daimi nümayəndəsi təyin edilib. Demək olar ki, hər gün erməni silahlı qüvvələri mövqeylərimizi müxtəlif çaplı silahlardan atəşə tutur. Müdafiə Nazirliyinin verdiyi məlumata görə, avqustun 6-sında da erməni silahlı qüvvələri saat 19:05-də, 23:30-da və 23:50-də Vedə rayonunun Araz dəyən Basarkeşər rayonunun yuxarı Zağalı və Zərkənd yaşayış məntəqələrində yerləşən mövqeylərində Naxçıvan Muxtar Respublikasının Sədərək rayonu, Heydərabad, Kəlbəcər rayonunun İstisu və yuxarı ayrım yaşayış məntəqələri istiqamətində yerləşən Azərbaycan ordusunun mövqeylərini fasilələrlə atıcı silahlardan atəşə tutub. Azərbaycan ordusunun şəxsiyyəti arasında həlak olan və yaralanan yoxdur. Əməliyyat şəraiti bölmələrimizin nəzarət altındadır. Və sonda vaxtı məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətinə verilən məlumata görə sabah Bakıda və Abşeron yarımadasında hava şəraiti günəşli keçəcək. Cənub küləyi əsəcək. Havanın temperaturu gecə 24-28, gündüz 37-39 dərəcə isti. Bəzi yerlərdə temperaturun 40-41 dərəcəyə qədər qalxacağı gözlənilir. Bakıda isə gecə 26-28, gündüz 38-40 dərəcə isti olacaq. Atmosfer təzyiqi normadan aşağı 755 mm civə sütunu təşkil edəcək. Nisbi rütubət 60-65, gündüz 25-30% təşkil edəcək. Abşeron çimərliklərində cənub küləyi əsəcək. Dəniz suyunun temperaturu şimal çimərliklərində 27-28, cənub çimərliklərində isə 28-29 dərəcə isti olacaq. Azərbaycanın rayonlarında da hava əsasən yağmursuz olacaq, lakin gündüz bəzi şimal və qərb rayonlarında şimşək çaxacağı, qısa müddətli yağış yağacağı gözlənilir. Səhər dağlarda duman olacaq, şərq küləyi əsəcək. Havanın temperaturu gecə 22-27, gündüz 35-40 dərəcə isti, bəzi yerlərdə temperaturun 41-43 dərəcəyə qədər qalxacağı gözlənilir. Dağlarda isə gecə 16-21, gündüz 27-32 dərəcə isti olacaq. Sabah meteoəssas insanlar üçün də əsasən əlverişsiz hava şəraiti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.